بسم الله الحمد لله والصلاة والسلام على رسول الله. نتكلم الآن عن نواقض الوضوء. بسم الله والصلاة والسلام على رسول الله. هذا البس طهارتنا بزغوتشي أمي الله تغرلوك سوزليمس. الخارج من السبيلين مطلقا، الخارج من القبل والدبر، كل خارج من القبل أو الدبر من الرجل أو المرأة هو ناقض الوضوء. هر قنق ألدن كأبرات ياكي كين ديك أبرات تنشقن ناسا طهارتنا بزغو ميلي أرنم بولمدو ياكي أيانم بولمدو هم شنقلا قان بولمدو الريح يل بولمدو الدود ياكي برابر قرد بولمدو الحصى ياكي تاشلادك برناسا بولمدو الماني ياكي ماني بولمدو المذي ياكي مذي بولمدو الودي ياكي الودي بولمدو. نعم، كل خارج من القبل أو من الدبر هو ناقض للوضوء. هر قنق أدمنا الأرض ترابتن ياكي كين ترابتن شقن ناسا طهارتنا بزدو. نعم، زوال العقل، إذا زال العقل بنوم أو إغماء أو سكر يشرب خمر أو جنون. هم شو دخل طهارتنا بزدقان يعني برأمل أقلنا كيتشي يعني ما إلى أدم ويقب uxlab qalamdı, ya ki məsələn hoşunu yoxdur qoyamdı, ya ki məsbu qalamdı. Musa həmmə işla taharətini buzdu. Alan nuas naqidul wudu. Əgər adam azraq mögdəb qalsa bu taharətini sundurmamdı, sundurmamdı. İza kan la yadri an nafsi annu kharaj minhu rih aw la fa hada intaqad wudu. İza kan yadri an nafsi annu ja'a shay min an-nas lakin huwa yash'ur bi nafsi annahu lam yakhruj minhu shay fa wudu'u sahih. Əgər məsələn adam mögdəb qılıb özünün içindən, yəni özünün heç nəsindən çıxmağanlığını bilib tuğan bolsa, o vaxtda taharəti buzulmaydı. Amma əgər də özünün bir nəsə çıxdımı, çıxmadımı bilməyən qalsa, o vaxtda onun taharəti buzulub getdi. Akil ləhməl cəzur, akil ləhməl ibn. Şunaqla taharətini buzduğan amilladın birisi, tövgünün göçünü yiyiş. Fa idə akil ləhməl ibn, intəqad olu. Əgər adam tövgünün göçünü yiyisə, onun taharəti buzuldu. Əriddə anil İslam nəsə'afə səlamə, mubtiləl vudu. Həm şunaqla İslam dindin mürtəd olub çıxıb getişi Allah Taala bizni özü saxlasın bu mütəharətin buzudu. İzə məssəd zəkər yüstəhəb ləhun yətəvəzda. Əgər də adam özünün zəkirini qolu bilən tutqan bolsa onunqa taharətini yığlaş müstəhəb buludu. Əmmə məssəl mərə'a əssəhih və Allahu ələm ənəu lən təqad olu. Amma əyal kişini tutuş taharətin buzandı, buzmandı deyən məsələyə kəsək doğru olub hesablandığını Allah özü yaxşılıq bilgücü taharət buzulmaydı. Vallahu ələm. Allah yaxşı bilgücüdür. Nəam.